Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala men la nebiye ba'de. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur, xüsusən o namazları birləşdirmək və yaxud da ayrı-ayrı qılmaq məsələsi barəsində. Bu İbn Hüseymin Rəhməllah'tan güzel bir fayda var, onu xatırladıq inşallah. Özümüzə fayda olsun həm də qardaşlar və dinləyicilərə. İbn Hüseymin Rəhməllah buyurur ki, namazı birləşdirmək və qısaltmaq. Barədə geniş danışır. Buyurur ki, namazı birləşdirmək həm səfərdə olur, həm də evdə olur. Yəni hadarda olur. Namazı birləşdirmək həm səfərdə olur, həm də hadarda olur. Bu da nə deməkdir? Yəni insan səfərə çıxıbsa, namazları, məsələn, zöhürdürsə, əsrdirsə, zöhürlə əsri ta ki məğribə qədər, yəni əsrin vaxtı çıxana qədər birləşdirə bilər. Əvvəl birləşdirə bilər, yəni zöhrün vaxtı da birləşdirə bilər, əsrin vaxtı da birləşdirər. Buna deyilir cəmu təxir və cəmu təqdim. Əvvəldə təqdim, əvvəldə yəni zöhrün vaxtında əsri qılmaq, təxirdə yəni əsrin vaxtı həm zöhr həm də əsri qılmaq, məğriblə işa da buna daxildir. Məğriblə işanın vaxtı işanın axır çıxacağı vaxta qədərdir. Birləşdirmək həm səfərdə mümkündür, həm də hədarda, yəni evdə olarkən. Qısaltmaq isə yalnız səfərə aiddir. Qısaltmaq yalnız aiddir, səfərə aiddir. İnsan ancaq səfərdə namaz qısalda bilər. Yəni 4 rükətli namazlar 2 rükət qılır, qalan məğrib namazı isə 3 rükətli olduğu kimi qalır. Amma birləşdirməyə gəlincə isə, əgər insan onun üzürü səbəbi varsa, səfərə çıxmadan belə bir namazı birləşdirə bilər. Məsələn, həkimdir deyə əməliyyata girib. Çıxsa xəstəni alıb betər olacaq. Amma evindədir, yəni öz şəhərindədir. Namazı birləşdirə bilər. Zöhrü əsrinə və yaxud da zöhrün vaxtına və yaxud da əsrin vaxtına zöhrü əsrinlə bərabər qıla bilər. Həmçinin vurğuluyur ki, məsələn, insan səfər eləyir, xüsusən indiki təyyarələrdə. Və bu çıxanda zöhr idi. Və bilir ki, təyyarə düşənə qədər bu əsrin vaxtı çıxacaq. Və təyyarədə də qılmaq mümkün deyil. Ki, yəni çox təyyarələrdə təəssüf olsun ki, namaz qılmağa yeri yoxdur, musallə yoxdur. Onda neyniyir? Zöhrdə çıxırsa, zöhrü də qılır, ardınca əsri də tam şəkildə qılır və səfərə çıxır. Aydındır. Amma bunlar üzürü səbəbdən olmalıdır. Bəzi batıl əhli kimsələrin elədiyi kimi daimi şəkildə olmamalıdır. Hər dəfə birləşdirir, hər dəfə birləşdirir. Xeyr. Ona görə Şeyxülislam İbn Teymiyyə, Allah ona rəhmət eləsin, Məcmu Fatavada Ömər bin Xattabın sözünü gətirir. Ömər bin Xattab deyir ki, səbəbsiz yerə 2 namazı, səfər olmadan, səbəbsiz yerə 2 namazı birləşdirmək kəbairdir. Böyük günahlardandır. Hətta içki içməkdən, sələm yeməkdən bəzilə deyirlər, zinə etməkdən daha ağır günahdır. Və alimlər buyururlar ki, əgər bu səbəbsiz yerə 2 namazı birləşdirmək haqqındadırsa, bəs üzürsüz yerə namazları bıraxanların hal necə olsun? Əgər üzürsüz yerə namazı birləşdirmək sahabənin yanında böyük günahlardandırsa, bəs onda üzürsüz səbəbdən namazı qılmamaq necə olsun? Ona görə bu günləri səfərə çıxan istər avtobusdan, istər və s. Əgər sən hiss edirsən ki, avtobus saxlamayacaq, gedəcək, onda elə sən evdə də zöhrlə əsri birləşdirə bilərsən, amma tam şəkildə. Səfərə çıxdınız, onda qısalma başlayır artıq. Əsas odur ki, neynəməsin? Məğribin vaxtına kimi zöhrlə əsri qılmış olsun, yəni gecikdirməsin. Yəni, məğribin vaxtı gedir, artıq olanın vaxtı çıxmış da alir. Aydındır. Xüsusən bu, məsələn, bəzi universitet oxuyan uşaqlara da aiddir, məktəb və s. Yəni, görürlər, qılmamaq gəlsin, zöhrlə əsri bir yerdə qılsın, amma tam şəkildə. Aydındır. Yoxsa ki, şəriət özü gəlib nədən ötürü namazlarınızı qoruyun. Namazlarınızı qoruyun. Həfiz aləs-salavat, namazlarınızı qoruyun. Və salatul vusta, xüsusilə orta namaz, əsr namazını. Və qumu lillahi qanitin. Və Allah'tan bütün şəkildə onun üzerində durun. Ona görə müsəlmanın yarışan odur ki, namazlarını qorusun. Hərəsini öz vaxtında qılmaq daha əfsəldir. Hətta səfərdə olsa belə. Məsələn, səfərdəsən. Zöhrü qıldın, birləşdirə də bilərsən əsri, öz vaxtında da qıla bilərsən. Öz vaxtında qılmaq, Şeyx İbn Hüseyin Rəhməllah buyurur ki, daha əfsəldir. Amma bu da icazəlidir. Onda da hala baxmaq lazımdır. Alimlər deyir, ondan hala baxmaq lazımdır. Ola bilsin, gedəcək çatacağın yerdə
yorğun olarsan, xuşsuz olarsan və s. ilə birləşdirsən yaxşıdır. Hani bəzi insan səfərə çıxır. Birləşmir deyir, işan gibi evdə qılaram. Sən gibi şey çıxında yorğun və s. Heç xuş olmayacaq, eləcə qılacaqsan, onu da birləşdirsən yaxşıdır. Aydındır. Çünki namazın əsli nədir? Özəyi, xuşu. Xuşsuz namaz, ruhsuz cəsəd kimidir. Allah subhanahu ta'aladan istədi ki, hamımızı namazlarını qoruyan kimsələrdə eləsin. Amin ya Rabbi. Kifayət, barakallahu fikum, subhanakallahu və minəşin və estəğfurullah.